Arkadaş çekme lan buranı da. Pul çeksin, pul çek baba çek. Millet ilgisi yoktur. Hamı yitirirler, hamı öldürürler. Gazdı, ışıqdı, kesirler, verirler. Heç kesinden de iş yoktur. Bütün bundan kalan öldürmüşem, indi de birini getirmişem. Uşağım girip hama çıkmışam, meydiği yerler. Necə olur? Hələ zəhərəmə də qoymuşam ora qana yığılır. Başqa heç nə ilə qələ yoxdur. Hamı bilən qasın elə. Allah hamı bir kömək olsun, balasına yardım etsin. Deyir deyən yanındadır, heç nə yoxdur. Qorursun, hə? Şükür Allah, şükür Allah. Sizin çayında hamı çayır. Amin inşallah. Evdə qardaşım zəhərlənmişdi, təzini onu çatdırdıq, gətirdik bura. Gətirdik bura, indi qoşublar aparatda, vəziyyəti hələ çəkməm, deyilə qeyri çarxı deyil, hələ gözləyirik də. Qaz uqarlı olub, zəhərli olub, bilmiyəm. İndi gəlmişəm, elə görürəm, elə maşallah, Allah iraq eləsin, hamısı elə eyni vəziyyətdən gəlib bura, tökülüşüblər qazdan. Deyil, saat 6-dan sonra nəyəsə kütləvi hava. Əsrətli millər gözləyirik də. Bizlər lazım olsa özümüz çağıracaq. Bir saat düzü burada yox, bir məlumat yox. Sizin nə yaxınlarınız zəhərlənib yoxsa necədir? Bizim zəhərlənməyə gəlir. Qazdan zəhərlənmədi yoxsa? Neçə nəfər zəhərlənib? Nə bilim, mənə mən gətirmişəm, neçəsi bizdən sonra gəlir. Belə? Keçindən qazın tərkibini yoxlasından ki, qazın tərkibində nələr var? 10 dəqiqənin içində o uşağın meyzi çıxdı oradan. Hamamda olubdu, yoxsa yedir? Hamamda oldu, hə. 10 dəqiqə girməyinə yerə yıxılmağı bir oldu. Hazırda vəziyyət necə də olarmısın? İndi hazırda sistemin altındadır, hava verir. Siz buraya gələndə neçə nəfər gətirdiniz? Xəbəriniz var mı? 10 nəfər gətirdim. Çox da çəkdim. Başın ki, gözlərlə gəldim. Gəl. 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 Geri çəkilsə, məhvəl, gəl kömək eləmişsin. Mənim işim çəkməkdir. Çəkməkdir, qardaşım, səlmələ qarşımız eləmişsin. Qaz əhərləməsidir. Niyə bu önlərini almırlar? Buna nə deyəcək, nə sırar? Qaz əhərləməsidir, siz niyə toksikologiyaya gətirmişsiniz? Niyə, sizə kim tapşırıb məlumat verməyə? Sizə kim məsələn məlumat verməyə? Sizə kim tapşırıb ki, məlumat verməyə?